elə bir adamın sözünü yerə salırsınız ki, o sizə növbədən kənar mənzil verdirib, maşın verdirib. Bura mənim üçün cənnətdir. Bəs deməzlər ki, onu niyə qurtardın? Axı fikrim başqa idi. Adam gərək yeni insanlarla görüşsün, onlardan təzə şeylər öyrənə bilsin. Əgər axşamlar çayxanaya getsəz, görərsiniz nə qədər cavan öz vaxtını hədər keçirir. Rəisdir? Yox. Prokurordur? Yox. İspalkomdur? Yox, əşi. Yoxlamadandır? Qədər yox ki, yox. Bəs kimdə hamuz baş əyirsiniz? Anonimçidir, birinci yazandı, hə? Görəsən, bunun axırı necə olacaq? Lakin... Az kəsəcəməyin, sən öl körnümə qorba çür. Az, o pişağa bəri verişliyim ələ. Bağışlanın, üzr istəyirəm. Bax, mən yuxarı gedirdim, xanım qız. Eyb etməz, aşağı düşüb bir də qalxarsız. Sən arvatsan, o tarvat yerində. Şişinə qarışma. Dadaş, deyirəm bəlkə, bunların başına buxara babaq qoyaq, Lat milli olar, sana valla. Hamamda? Hedin, he. Kitede. Ulaq ora. Buxarı papa. Hedin, he. Ağ eləmək olmaz. Rəngini. Göndərdi ayana, göndərdi. Nəyə göndərdi, kim göndərdi, nə danışırsın ay bala? Sən istədiyin, bir istədiyin yar idi. Hə. Yetirdi pərvərdikar. Hə. Evlənirəm. Birinci sifət. Şən adam əvvəlcə Tovuz quşu rənziyir. O hüsn-i cəmalından, əhl-i kəmalından həzz alıb, qürrələnməyə başlayır. İkinci sifət. Adam yavaş-yavaş meymuna dönür. Yersiz-yersiz, şiş-şit hərəkətlər etməyə başlayır. Yetənə yetin, yetməyənə daş atır. Üçüncü sifət. Özünü şir kimi güclü ve mağrur sayın. Dördüncü sifət. Donuz. Sərxoşluğa qurşanan adamın sonuncu sifəti donuzdur. Hə, Muxtar varim. Bəs quyruğum? Quyruğum burana dəxli var. Dəxli var, Muxtar varim. Necə? Bək quyruqdaki zoraqlar yaddan çıxdı. Ana quyruq var ha. Ana bir yerə qalmır axı. Heyvan onu tərpələndə ana o gəşlədən düşür, gəşlədən çıxır. Ana quyruqdur da, lakin. Salmadiq, əgər siz birci dəfədə Peterburg ballarının birində olsaydınız. Onda nə olurdu ki? Ah, onda siz görərdiniz ki, orada nələr baş verir. Alimlər düz deyib də, deyirlər ki, ağıllı alimlər var, tüklülər. Onlar deyirlər ki, 20-ci əsrin axırında hamımızı kataklizmalar gözləyir.